Qarşıdan gələn prezident seçkilərində xaricdə təhsil alan və məzun olmuş gənclərin potensial qüvvəsindən daha çox istifadə olunması üçün mühüm işlər görüləcək. Məqsəd seçki öncəsi və seçki ərəfəsində gənclərin fəallığını artırmaqdır. Azərbaycanda fəaliyyət göstərən gənclər təşkilatlarında hesab edirlər ki, seçki kampaniyalarında xaricdə təhsil alanların bilik və bacarıqlarından lazımınca istifadə edilmir. Onların fikrincə, təhsil alan və məzun olanlar fəal seçici olmaqla bərabər seçkilərdə passiv iştirak edən gənclərin fəallaşmasına kömək edə bilərlər. Bugün Azərbaycan gənclərinin seçkidə bir qüvvə olduğunu anlamaq üçün statistik göstəricilər var. Mərkəzi Seçki Komissiyasının son yaydığı məlumatlara görə 19-30 yaş arası səs vermək hüququ olan insanlar təxminən 1.300.000 və bir qədər ondan artıqdır. O deməkdir ki, siz gənclər seçicilərin təxminən 30%-ni formalaşdırırsınız. Xaricdə təhsil alan, yaşayan, ümumiyyətlə Avropa inteqrasiya prosesində passiv və aktiv şəkildə iştirak edən bütün gənclər, mən düşünürəm ki, vətəndaşlıq borclarını yerinə yetirməlidir. Gənclər təşkilatları qarşıdan gələn prezident seçkilərinə cəmiyyətin təkanverici və aktiv hissəsi olan gənclərin də öz töhfələrini verməsini vacib sayır. Gənclərin seçkiləri fəal qoşulması üçün artıq müəyyən təkliflər var. Qeyd edək ki, son 5 il ərzində 3000-ə yaxın gənc xaricdə təhsil alıb. Şirin Abbasov, Vüsal Babayev, Yurt Xəbər.